Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində autizmlə bağlı məlumatlandırma, autizmli uşaqların yaradıcı potensialının dəstəklənməsi və cəmiyyətə tanıdılması, inteqrasiya imkanlarının artırılması məqsədi ilə Fərqliliyə Qucaq Aç adlı tədbir keçirilib. Hökumət üzvləri, ombudsman, dövlət təşkilatlarının rəhbər şəxsləri, millət vəkilləri və qeyri-hökumət təşkilatları, tanınmış incəsənət xadimləri, autizm sindromlu uşaqların iştirak etdiyi tədbirin ilk hissəsində yeni yaradılan inklüziv simli kvartetin ifasında klasik musiqilər səsləndirilib. Autizm uşaqların mərkəzdə hazırladıkları rəsim əsərlərindən və keramika məhsullarından ibarət sərgi satışı təşkil edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirib ki, xüsusən son 4 ildə autizm uşaqlar daxil olmaqla sağlamlıq imkanları məhdud uşaqlara yönələn sosial ödənişlərdə 3-4 dəfə artım edilib. Onlara qulluq edən şəxslər üçün təqaüd təsis edilib. Məbləği də artırılıb. Ümumilikdə bizim bir cevizimiz var, əlillik qüsur deyil və hər bir fərdimiz bərabərdir və bu layihələr çərçivəsində də silsilə tədbirlər icra olunur. Mərkəz isə bilirsiniz, birinci vitse prezidentimiz Mehriban xanım Əliyevanın təşəbbüsü ilə yaradılmışdır və cənab prezidentin iştirakı ilə ötən ilin sonlarında bu mərkəz istifadəyə verildi. Bugün burada bütün kateqoriyalardan olan bizim gənclərimiz, uşaqlarımız təhsil alırlar, onlar öz yeni bilik və bacarıqlara yönələnirlər. Nazirliyin 12 rehabilitasiya və sosial xidmət müəssisəsi əsaslı təmir olunaraq yenidən qurulub. Ötən il Qəbələdə yeni uşaq rehabilitasiya mərkəzi istifadəyə verilib. Bu iş Şəmkirdə də belə bir mərkəz açılmaqla həmin mərkəzlərin sayı 4-ə çatacaq.